Nə təsən ay qara var nə yox? Sağ ol, sənə tərsən. Sağ ol başa düşdüm. Cənnə deyirəm, imtahanın nə olsan? Mən universitet qarşıdayım qardaşım. Mənə qarşı təhqiqat qururlar. Harda bu verilməyən suallar var, seçirlər qəsdən. Mənim kompüterimə salırlar ki, bu uşaq kəssin. Hə gözləri götürmür də məni. Başa düşdün qardaş. Bu dındılımların gözləri məni götürmür. Ona görə də yəni həmişə öyrəşmişəm də, öyrəşmişəm. Quduğu bir yerdən düşsəydi, polibom keçmişdim. Ha variant yox idi. Neçə sual idi qardaş? 500 dənə idi. Lisansını oxumuşdun ki? 14 dənə. Gişsən sən? Niyə qardaş 14 dənə mənə lazım idi? 14 dənə yazsaydım keçirdim. Prosta o düşmədi. O 500-dən həmən 14 düşsəydi sən mənə o keçərdin. Səylərin görürsən. Yəni qaqa sən öl nə tər oxudum sabah elə it kimi baba eşşək kimi bütün sualları əzbərlədim. Getdim qəşə normal yazdım. 50 dənə sual idi və 48-in yazdım keçdim. Oxumaq lazımdır. Oxumasan mümkün deyil. Boş versə. CV-ni göndərmişəm də indi özləri dedi zəng eləyir. Qaqa nə qara bildin imtahanı? İş axtarıram qaqa. Nə? İş axtarıram. İş yoxdur belə işləyək də. Nə iş istəsən qaqa? Fərqi yoxdur. Gündəlik ismin zad iş olsun. Qaqa imtahanı soruşuram. Başını yaza bildin? İndi CV-ni göndərmişəm də görə inşallah hə yox deyəcəklər. Qaqa imtahanı soruş. Ədə kəsildin də nə? İmtahan. Deyirəm ki iş axtarıram imtahan.